بسم الله الرحمن الرحيم القول المفيد فيه مسائل نبوبة مسألة الأربع الأولى برنش مسألة وهي العظيمة وألوغ مسألة دور أن من هزل بهذا كافر كمي كبنون نسألة هزل كلادية مسألة كافر دور يعني أبي الله وآياته ورسوله أي من هزل بالله وآياته ورسوله يعني كمي كي اللهنا اللهنا آياتنا ورسولنا هزل كلادية مسألة كافر بلاد وما هو بالهزل قرآن هزل مسألة الثانية ikinci مسألة أن هذا هو تفسير الآية في من فعل ذلك كائنا من كان البتة بو آياتنين تفسيره دور وشا اشتقيان لا تورس دا كم بوسا بوسن أي سواء كان منافقا أو غير منافقين يعني شو اشتقيان منافق بوسن منافق بوسن ثم استهزاء فإنه يكفر كائنا من كان أجل استهزاء قلدم كم بوسا بوسن كافر بولاد وانا Sizlər ki, bu kişi alim, bu kişi şeyh, bu kişi əmir, bu falan, bu saim, bu qaim deyənəsi ötməyir. Kim bu səbəsin, kafir bulad. Əs-səlisət üçüncü məsələ, Əl-fərqü bəynən nəmiməti və nəsihəti lilləhi və li rəsulihi. Çəkimçilik bilən, nəsihətdə ortasındakı fərq. Yəni, Allah üçün, yəni Allah və rəsulüyə nəsihət qılınadı. Yəni, bir insanın gəfini nəqlul kələm, nəqlul kələm ya nəmimə bulad, ya ki nəsihət bulad. Nəsihət busa caiz bulad, nəmimə busa haram bulad. Ən-nəmimətü mənnəmməl hədis. Nəmimə deyəni, mənnəmməl hədis, yəni mənnəqaləl hədis, gəf taşıyan adamdır. Ey nəqaləhu və nəsəbəhu ilə qayrihi. Bir gəfsi alıb, barıb, başqasıya nisbət verslik. Vəhiyyə nəqlul kələmi l-qayri l-qayri bi qasdil ifsədi. Nəmimə deyəni, bitəsini gəpini başqası yalın baradı, ortanı ifsad qırışlıq, fəsad qırışlıq niyyətidə. Vahiyyə min əkbəri zunub və nəmimə günahlarının kəbirələrdəndir, kəbairdəndir. Qala sallallahu aleyhi və səlləm, lə yədhulul cənnətə nəmməmun. Peyğəmbərimiz aleyhissalam, Buxari və Müslüm vəqtigə hədisdə etdiyətlər ki, nəmməm cənnətə kirməyidir. Və əqbərə ən rəclin yu'azzəbə fi qabrihi. Və qabrədə əzablanıya bilgən kişi doğrusu xəbər verdi. Lənnəhu kənə yəmşi bin nəmiməti. Çünki o, çəkimçilik qıraradır. Və əmmə nəsihətü lilləhi və rəsulihi. Allah üçün və rəsul üçün nəsihət qırışlıq. Fələ yuxsadu bihə zəlik. Yəni, nəsihətdə zəlik, yəni ifsad qasqılın mıydı? Və innəmə yuxsadu bihə ihtiramı şəairilləhi əzzə və cəllə. Və iqamatu hududihi. وحفظوا شريعته نصيحتة الله نين شريعتنا هو احترام قلش لك الله نين حد لرنا قائم قلش لك وشريعتنا محافظة قلش لك قس قلنا در شنو يجونه جائز در بلكي لازم در وعف بن مالك نقل كلام هذا الرجل لأجل أن يقام عليه الحد عف بن مالك بو منافقنين سوزن رسول الله نقل كليبت يعني عضب باريبت نمجا Onge şer'i caza verilsindir. Allah yəcibu an yuqama aleyhi ya ki, onge şu qayın kılına digənlərsə, şu vacib buna digənlərsəni qayın kılışlıq üçün, və ləsə qayıstuhu mücərrədun nəminə. Avfinin qəsti fəqat genə bir gəbtaşlıqməz. Bəli ki, o şəhə fəsat getkizişlik, münkərli inkar kılışlıq və caza verişlik. Və min zəlik, ləv ənə rəcdən iqtəmədə alə şəxsin və vasiqə bihi, Və şu babdandır, bir kişi bir kişiyə işənsə və etimad qısa və həzə şəxsu yəkşifu sirrahu və yəstəhziyu bihi fil məcəlis. Ki bu kişi bəsa, onun sırlarını açır, məclislərdə məsxərətə yürgən bəsa. Fə innəkə izə əxbərtə həzə rəjlə bizərik, fələysə həzə minən nəmiməti, bəl minən nəsihəti. Ki siz o adam ya, sen falancının dostumdur, bürəsən o, ləkin o, Senin bütün sırlarını açıb, məsələqi buyurub dedir, xəbər verib qoysiz, bu gəbtaşlıqməz, bu çəkimçilikməz, bu nəsihətdir. Ər-rabiətü, törtüncü məsələ, Əl-fərqü bəynəl afvi ləzi yuhibbuhu Allahu və bəynəl ghilzəti alə ədə illə. Allah-u Teala yaxşı görədiyən keçiriş bilən, Allahın düşmənlərinə qınədiyən toparlıqın ortasındakı fərq. Şunu bilislik gərək.
العفو الذي يحبه الله هو الذي فيه إصلاح الله تعالى يحشكو لديان عفو وشن دي عفو كون دي إصلاح بسا لكن اگر عفو ده إفساد بسا بو عفو ده الله تعالى يحشكو لديان دمك العفو نوعاني كيچرش ديان ايك خل بوراركان برس محبوب بوليابت اكينس مبغوز بوليابت لأن الله اشترت ذلك في العفو چونكي إصلاحنا الله تعالى عفو ده شرط قلده فقال فمن عفا وأصلح قالين كم كيچرسا و إصلاح قصا دياب و أصلح دياب فأجره على الله ونين أجر الله نين زمسي دادر شورا سورة قرزين شوية أي كان عفوه مشتملا على الإصلاح يعني ونين عفو إصلاحنا أوزنشي على ديگان بسا وقال بعضهم أي أصلح الود بينه وبين من أساء إليه بعض لرأتكي o'zi bilan shu yomonlik qilgan odamni o'rtasidagi vuddun ya'ni xohishni, irodani, muhabbatni yaxshi ko'rishlikni isloq qiladigan bo'lsa. Va hazza tafsirun qosirun. Bu qosir bir tafsirdir, noqis tafsir bo'lyapti. Va savobu annal murada bihi aslaha fi afvihi. To'g'risi shuki, bu yerdagi faman afa va aslaha deganda aslaha da murod shu kechirishligida isloq qilyap turgan bo'lsa. أي كان في عفوه إصلاح يعني برادامنين كيشرسكي إصلاح بسا بو محبوب تر فمن كان عفوه إفسادا لا إصلاحا فإنه آسيم بهذا العفو يعني كمي كي كيشرسكي دا ونا عفو دا إفساد بسا بزغوشلي بسا إصلاح بسا بو آدم من دي كيشرسكي دا جناحكار مراد ووجه ذلك من الآية ظاهر بنو سبب آية ظاهر دو لأن الله تعالى قال عفا واصلحا ديابت كيچرسا واصلاح قصا ديابت ولأن العفو إحسان والفساد إساءة چونك عفو إحسان در يحشلك در فساد إساء يمانلك در ودفع الإساءة أولى ويمانلك در كتكسلك أولى در بل العفو حين يزين محرمون بو زرار قلدين يللرده فساد كسرب قلدين يللرده كيچرسلك حرام قلده بعضاً كيچرمسلك واجب بليابت لا تعتذروا قالين عذرت بيلار ديابتي كيو والنبي صلى الله عليه وسلم غلظ على هذا الرجل لكونه صلى الله عليه وسلم لم يلتفت إليه Peygamberimiz arasından bu adamı qo'pollik qildi unga iltifot qilmagan bo'lganligi bilan qarab ham qo'ymayapti Peygamberimiz arasından aslida sahobalarga qaraganda tabassum qilardilar tabassumla qaradilar lekin bu odamni betiga ham qaramayaptilar Demak, ba'zan ba'zilarni betiga ham qaramaysiz. Shuning munofiqlar, fosiqlarni betiga ham qaramang. Wa la yazidu ala hadha al-kalam allazi amarahu Alloh bihi ma'anna al-hijarata tankubu rijla ar-rajul. Va shu kalomdan ziyoda qilmayapti, yana Alloh taolo buyurgan payg'ambarimiz alayhisalom Alloh buyurgan gapdan boshqani ziyoda qilmayapti. Agar shu odamni oyog'iga toshlar urilib turgan bo'lsa ham ولم يرحمه النبي صلى الله عليه وسلم پیغمبرمز عليه السلام ولم يرق له اونجا مرحمت هم قمه يبتد و قلب يمشمه يبتد شدت قلی يبتد ولكل مقام مقالون هر بر مقامنين مكانين اوزن سوز بار دائم شرين گفرور ميسز اشداء على الكفار رحماء بينهم برس فينبغي ان يكون الانسان شديدا في موضع شدة qattiqli yerda inson qattiq bo'lish kerak, layyinan fi mawzi'il-lin va yumshoqli yerda esa yumshoq bo'lishlik kerak. Lakinna a'da Allohi azza va jalla al-aslu fi mu'amalatihi shiddatu. Lekin Allohning dushmanlari ularning muomalasidagi asl shiddatdir. Qallallohu ta'ala fi wasfi ar-rasul sallallohu alayhi va ashabihi rasulining sifati va sahobalarining sifati to'g'risida Alloh taolo aytdiki, ashidda alal kuffar ruhama baynahum Fath surasi 29-chi oyat. kafirlarga shiddatli o'rtalarda mehribon. Va qala ta'ala va Alloh taolo Tahrim surasi 9-chi oyatda ey ayyuhan nabi jahidil kuffar val munafiqina vaghluz alayhim. Ey payg'ambar, kofirlar va munofiqlarga qarshi jihad qiling va ularga qattiqlik qiling. Vaghluz alayhim. Va ma'wahum jahannam va ularning qoladiganlar jahannamdir va bi'sal masir va bu jahannam qanday ham yomon qaytadigan yer bo'ldi. ذكرها الله في سورتين من القرآن
مِمَّا يَدُلُ عَلَى أَنَّهَا مِنَ هَمِّ مَا يَكُونَ Mana mana bu narsani qattiqlikni, shiddatni Alloh subhanahu va taolo Qur'onda ikkita surada zikr qilyaptiki, bu o'sha bo'ladigan narsalarda eng muhimdan ekanligiga dalolat qiladigan yerlarda. Lakinna istimal al-lin ahyanan lid-da'vati wat-ta'lif qad yakunu mustahsanan. Endi da'vat uchun, bir ulfat qilishlik uchun, bir insonni dinga muhabbat qilishligi uchun yumshoqlikni iste'mol qilishlik go'zal bo'ladi albatta. U boshqa masala. Al-xamisatu 5-chi masala anna min al-i'tizori ma la yanbaghi an yuqbala. Ba'zi bir uzr aytishlik borki, u qabul qilinmaslik kerak. Ba'zilar kelib kechirim so'raydi, uni qabul qilmang ular. Falasbu fil i'tizori an yuqbala. Huzurda birodar uzr aytdi, aslida qabul bo'lish kerak. La siyama iza kana al-mu'tazir muhsinan. Xususan uzr aytadigan odam muhsin bo'lsa, yaxshi inson bo'lsa. Lakin hasalat minhu hafwatun. Yoki undan bir ixtiyorsiz holatda bir xato sodir bo'ldi. Fa'alima anna al-i'tizor batilun fa innahu la yuqbalu. Agar uzr aytishlik botilligini bilsa, unda qabul qilinmaydi. Bu e'tizor botildir. Qabul qilmang. Agar qabul qilsa, siz ahmoq bo'lasiz. La yuldagul mu'min min juhrin marratayn. Mu'min kishi bitta nimadan, teshikdan ikki marta chaqilmaydi. Siz ahmoqligingizga dalolat qiladi. Siz gunohkor bo'lasiz, asin bo'lasiz, muzdim bo'lasiz. Alloh subhanahu va taolo bizga va butun ummatga kitob va sunnatga mukammal amal qilishlikni nasib qilsin.